Devam edir. Dövlət başçısının fərmanı ilə Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyi onun tabeliyində asan xidmət mərkəzlərinin yaradılmasından 9 il ötür. Asan xidmət Prezident İlham Əliyevin şəxsi təşəbbüsü ilə yaradılıb. İndiyə kimi 45 milyona yaxın müraciət daxil olub və bu il Bakıda daha 2 asan xidmət və 1 asan kommunal mərkəzinin açılması da planlanır. Gəncə və Sumqayıtda növbəti, Lənkəran, Səliyan və Naxçıvanda isə ilk asan xidmət mərkəzləri inşa olunur. Növbədən kənar qəbul elədilər qaziliyə görə. Məhkumluqla əlaqədar sənət istəmişdim. İndi hal-hazırda onu işləyirlər. Hazırdır, verirlər indi. Belə burada da iki uşağımın ikisinin metrikasında buradan almışam. Çox gözəl, onda da uşaqlan idik deyin. Onda da növbədən kənar qəbul elədilər. 9 illik münasibətən onları təbrik edirik. Bugünkü gündə yəni yaxınlaşmışıq. Şəhid ailələri, şəhid övladlardır, qazilərdir, qazilən övladlardır, növbədən kənardır. Onlar asan xidmətdən razı qalanların yalnız bir neçəsidir. Keçirilən rəy sorğularına əsasən, vətəndaşların xidmətlərdən məmnunluq əmsalı 99,5% təşkil edir. Nəyinə bağlı müraciət edirsiniz? Şəxsiyyət vəsiqəsini dəyişirəm. Əvvəl çətin olurdu, müəyyən proseslərdən keçirdi, amma indi çox sadədir. Dünən müraciət eləmişəm, bugün götürürəm. Asan xidmət Prezident İlham Əliyevin şəxsi təşəbbüsüdür. Dövlət başçısının 2012-ci il 13 iyul tarixli 685 nömrəli fərmanı ilə Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyi və onun tabeliyində asan xidmət mərkəzləri yaradılıb. Hazırda ölkə üzrə 20 asan xidmət mərkəzi fəaliyyət göstərir. Onlardan 5-i Bakı şəhərində olmaqla digərləri Sumqayıt, Gəncə, Sabirabad, Bərdə, Qəbələ, Masallı, Quba, Mingəçevir, İmişli, Şəki, Şamaxı, Kürdəmir, Tovuz, Ağcabədi və Balakəndədir. Sağ olun. Bugünə dək ölkəmizdə fəaliyyət göstərən asan xidmət mərkəzlərinə 7 milyon 468 mindən çox vətəndaşın 45 milyona yaxın müraciəti qeyd alınıb. Bu müraciətlərin qeyd alınmasında asan xidmət mərkəzlərində fəaliyyət göstərən əməkdaşlardan əlavə asan könüllülərin də zəhməti danılmazdır. Bu prosesə 27 mindən çox könüllü gənc qoşulub. Könüllər tərəfindən 3 mindən çox təlim, 650-dən çox layihə keçirilib və 2700-dən çox könüllü asan kadr portal vasitəsilə işlə təmin olunub. Mən asan könüllü olaraq işə başlamışam, yəni bir nömrə asan xidmətdə. Vətəndaşlarla onlara yəni ərizə yazırıq, onlarla nikah, yəni nikah var, onlardan kömək edirik. Sonra yönləndiririk məsələn məlumat bölməsinə. Bir ayə yaxındır ki, asan xidmətdə könüllüyəm. Asan xidmətə gəlməkdə məsələdim yeni təcrübələr əldə etmək, yeni insanlarla tanış olmaq, yeni biliklər. Daha sonra burada öyrəndim ki, ərizələrin yazılmağın, vətəndaşlara necə müraciət etmək lazımdır onu. Vətəndaşlara səyyar formada da xidmət göstərilir. 10 səyyar avtobus və asan qatar fəaliyyətini davam etdirir. 2013-cü ilin iyun ayından etibarən 2 milyon 380 mindən çox vətəndaş səyyar xidmətdən istifadə edib. Bununla yanaşı, asan kommunal mərkəzlərində 55 növ xidmət göstərilir. Yeniliklərə gəlincə. 2021-ci ildə əlavə olaraq 2 asan xidmət və 1 asan kommunal mərkəzinin açılışı planlaşdırılır. Həmçinin Bakı, Gəncə və Sumqayıt şəhərlərində növbəti, Naxçıvan, Salyan və Lənkəranlıda isə yeni asan xidmət mərkəzinin inşası planlaşdırılır, davam etdirilir. Asan xidmət mərkəzlərində dövlət orqanlarının göstərdiyi xidmətlər özəl müəssisə və təşkilatlar tərəfindən ümumilikdə 320-dən artıq xidmət göstərilir. Vətəndaşlar üçün çevikliyi təmin etmək, əlavə vaxt itkisinin məsrəflərin qarşısını almaq üçün 2019-cu ilin mayından asan xidmət mobil tətbiqi istifadəyə verilib. Həmin il iyunun 1-dən etibarən isə MyGov portalı vətəndaşların istifadəsindədir. Vəfa Ağabalayeva, Tariyel Məmmədov, Xəbərlər.